Koronavirus pandemiyasının baş alıb getdiyi bu vaxtda immuniteti gücləndirməyin ən yaxşı yolu baldır. Hələ bu bal Lerik və Astara dağlarının məhsuludursa, təbiiliyinə şübhəniz olmasın. Vaxt itirməyə belə dəyməz. Elə indi sifariş edin. Çatdırılma pulsuzdur. 3 kilogram bal alana 1 kilogram hədiyyə. Azərbaycan və erməni hərbiçiləri meşədə üz-üzə gəldi. Görün nə oldu. Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videolara dislike atır. Sosial şəbəkələrdə yeni video görüntü yayılıb. Oxu24.com xəbər verir ki, işğaldan azad olunan Laçın şəhərində xidmət aparan Azərbaycan əsgərləri erməni əsgərləri ilə rastlaşıb. Meşənin ortasında keçən yolda qarşılaşan əsgərlər özlərini itiriblər. Bu zaman erməni hərbiçiləri qorxaraq meşəyə girib. Həmin videonu təqdim edirik. Ermənilər. Bu da bizim cəngavərlər. Bu da bizim cəngavərlər. Torpağıma bəldiyə salam göndərirəm, Qarəsli kəndinə. Kim ki bizə dəstək... Orada Şalaxıya salam yollayıram. Başıya. Sağ olasın, Başıya. Kim ki bizə... Salam aleyküm, hər kəs. Şalaxıya alamadı sanırım. Azərbaycan tıfaq qalar bizim. Vazgeyinlər bilər. Baxılar, rekamanı qaçdılar. İti qovan kimi qovmuşuq, iti qovan kimi. Kim ki bizə dəstək olub, Allah onun qanını sağ eləsin. Amin. Allah xalqımızı, ordumuzu qorusun. Amin. Axırı ki, analarımızın gözü yaşlı qalmadı. Torpağımızı aldıq, şükür Allah. Alnımızdan, alnımızı təmizlədik. Bəli. Kişi kimi təmizlədik. Alnımız asıb. Məhvəli təmizlədik. Nə nişangaha gəlir? Nə nişangaha gəlir? Prosteyə bunu atmayın da. Ali başkomandan dediyi kimi. Bağa qaçırlar, doşan yığını bilər.